Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakının Nərimanov rayonunda yanğın baş verib. Milli Azapaya istinadən xəbər verir ki, hadisə Karoğlu Rəhimov küçəsi 12 ünvanında qeydə alınıb. Belə ki, 9 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşən mənzilin mətbəxi və dəhlizi yanmağa başlayıb. Alov yuxarıda yerləşən mənzilin eyvan qapısına da keçib. Əraziyə cəlb olunan Finin əməkdaşları alovun qarşısını alıb. Evdə olan yanar konstruksiyalar küçəyə atılıb. Bina sakini bildirib ki, yuxarı mənzildə yaşayan şəxs siqareti eyvana atıb. Bir müddət sonra yanğın başlayıb. Yanan mənzildə yaşayan ailə kirayə yaşayırmış. Hadisə zamanı 10 nəfər təxliyə edilib.